Hal-hazırda biz Abşeron Magistral kanalında işlerin gedişatını ilə məşğuluq. Bugün Abşeron suvarma sistemlerinin 4 istiqamətdə Saray, Göradil, Göradil, Zabrat, Zabrat və digər istiqamətlərdə işler davam etdirilir. Abşeron suvarma sistemləri idarəsi 39 nasos stansiyasında xidmət edir. Həmin nasos stansiyalar su tələbatçılarına suyun çatdırılmasına xidmət edirlər. Hal-hazırda biz Azbadam, digər zeytun bağları, parniklər o hissələrə xidmət edirik.